İlham Əliyevin bu oteldə qalacaq. Azərbaycanlılarla görüşməyəcək. Pəncərədən baxırlar. İlham Əliyevə salam deyin, salam. Deyin gəlsin bizimlə bir söhbət eləsin. Azərbaycanlılar erməni deyilik. Qarabağlıyıq, Qarabağlı. İlham Əliyevə deyin gəlsin bir şikən çay içək, çay. Bizimlə də görüşməyə şəxsiyyətinə sığışdırmır möhtərəmimiz. Çünki biz kimik ki, biz qaçıb gəlmişik bura. Bunlar o qədər xaindilər ki, biz bunların əlindən qaçıb gedib həyat axtarırıq. Bunlar bizə deyilir ki, qaçıb gedib. Möhtərəm prezident, pəncərəni açın xahiş edir. Möhtərəm deyirlər ki, kişisənsə gəl burada mübarizə apar. Ha, kişisinizsə gəlin burada mübarizə aparın. İlham Əliyev kişi idisə maşından düşəydi aşağıda. Gəlmişdi bura. Mən Azərbaycanlı idim. Yanımda da 4-5 nəfər var idi. Azərbaycanlı idi. Hamı da bilir ki, biz Azərbaycanlıyıq. O şərəfsizcəsinə bizə damğalar vururlar. Ha, o damğaları vuranların özlərinin getsinlər, qanlarını yoxlatsınlar, görsünlər kimdilər onlar. O... Gəlmişdi, gəlmişdi. Düz burnumun qabağından keçdi. Videoda da var. Dedim ki, hələ özdə Mr. Prezident dedim. Nə bilim, möhtərəm prezident dedim. Kişi idisə düşəydi aşağıda. Niyə qorxurdu məndən? Mənə demirsin ki, kişisənsə gəl Azərbaycanda mübarizə apar. Mən Avropada yaşayıram və mübarizə aparıram burada. Mən də dedim ki, kişisənsə, gəldim çıxdım qabağına, hələ oteldən də çağırdım. Dedim, kişisənsə düş aşağı. Açaydı pəncərəni, bircə dənə söz deyir də qorxmurdusa. Kişidir, ölkənin deyirdiniz bir dənə kişisi var, o da İlham Əliyevdir. Yox, belə kişidir bu. ATV-də lider ya da ATV-də göstərirlər ki, İlham Əliyev, Mehman Əliyev var. Getdi bu şəhərdə, yolda oturan, bazarda işləyənlə görüşdü. Nə, belə görüşə səmimiyyət varsa Avropa kimi yerdə. Yox, səmimiyyət, ortağına ne, demirsən ki, bir pəncərə alın, siz, ne, bala, sənə dərdin nədir, Avropada mənim haqqımda danışır. Ölkənin başçısısan, axsaqqalsan, tək kişisən. Bütün nazirlərdə bütün günü çıxır. Sənin yandaşlar nazirlər, Avropada belə eləyirlər, Avropada siyasi mühacirlər belədir, ortadan belə. Aç qapını deyir ki, sənin dərdin nədir? Ha, nə istəyirsən? Niyə qorxdun? Analarımızla, nə bilim, babalarımızla, yaşlı axsaqqallarla danışa bilirsən, ortadan danışa bilirsən. Demək, hamısı qurmadı da. Əlbəttə ki, qurmadı. Mədəd Quliyevin qurmaları idi. Mədəd Quliyevin qurmaları idi hamısı. İndi Mədəd Quliyevi nokauta qoydu. Uqlavoya qoydu orada.